Azərbaycan Kino rejissoru, xalq artisti Yalçın Əfəndiyev vəfat edib. Big Az xəbər verir ki, mərhumla vida mərasimi Təzəpir məscidində keçirilir. Mərhum 2-ci Fəxri xiyabanda dəfn olunacaq. Qeyd edək ki, Yalçın Əfəndiyev 24 iyul 1937-ci ildə Bakıda ziyalı ailəsində anadan olub. Bakıdakı 6 nömrəli rus məktəbini bitirib. Azərbaycan Film Kinostudiyasında bir neçə sənədli və bədii filmin quruluşunu verib. Nə yaxşı ki, dünyada Səməd Vurğun var filmi uğurlu işlərindəndir. Bu filmə görə yaradıcı heyət, ssenari müəllifi İsmail Şıxlı, rejissor Yalçın Əfəndiyev və operator Zaur Məhərrəmov 1976-cı ildə Azərbaycan Komsomolu mükafatına layiq görülüblər. Yalçın Əfəndiyev Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində dərs deyib. Allah rəhmət eləsin.